Qüds günü münasibətilə Türkiyənin bir neçə şəhərində İsrailə qarşı etiraz aksiyaları keçirilib. İslam Azəri İnternet qəzetinin Türkiyə müxbirinin verdiyi xəbərə görə İstanbulun Bəyazit meydanında təşkil edilən aksiya bir neçə təşkilatın dəstəyi ilə keçirilib. Aksiya iştirakçıları Mavi Mərmərə şəhidlərini yad edərək Qüds günü haqqında çıxışlar ediblər. Çox sayda etirazçının iştirakı ilə keçirilən mitingdə İsrail və ABŞ əleyhinə şüarlar səsləndirilib. Tədbirin təşkilat komitəsi bəyanatında İsrailin cinayətlərini sərt şəkildə pisləməklə yanaşı İmam Xumeyni tərəfindən təsis edilən Qüds gününün müqavimət və İslam qardaşlığının simvolu olduğunu vurğulayıb. Aksiya iştirakçıları sonda İsrail bayrağı və liderlərinin müqavvalarını yandırıblar.